Seyfəli Qrup Pirovkasının komandiri onda mən idim. Siz olmuşsunuz? Şəxsən mən idim, mən rəhbər eləyirdim. Sürət Hüseynovla bərabər. Ondan sonra oldum prezident aparatında. İşə məni Müdafiə Nazirliyinə Dadaş Rzayev məni buraxmadı, məni prezident aparatına işə götürdü. Məndə onun arxivi var. Bir dəqiqə. Kimin olur olsun. Həqiqətən də oradan o keçiddən sonra Bir dəqiqə bunu efirə verəyim. Həmən bu qrup birovka. Bir dəqiqə diqqətlə qulaq asın. Korpus komandanı Sürət Bey Hüseynov təlimdə iştirak edən hissələrə təntənəli surətdə döyüş bayraqları təqdim etdi, zabit və döyüşçilərə uğurlar arzuladı. Qələbənə, Allahın köməkliyi ilə, Allahdan da arzum odur ki, Allah sizin üstünüzə yaramsın. Sağ olun. Beşməyən Allahın yanına. Çox xahişləm, diqqətən fikir verin. Şükür Allahın böyüklüyünə. Heydər Əliyev 30 il bu xalqı inandırırdı ki, Azərbaycanın ordudadır. Yox, idi, hər şeyi mən düzəltmişəm. Buyurun. 92-ci dekabr ayı 20-cində keçirilən tədbirdir. Bax. Çox maraqlıdır. Bəs bu briqadanın sonu necə qurtardı? İcazə verin deyim də. Buyurun, söz sizdə. Buyurun, buyurun. Dünən Rəhim bəy dedi 5000, orada 5000 deyil idi. 10.000-ə yaxın idi. 18 tabor idi. O biri Matastrikovi tabor idi. İstehkamçıları, rabitəçiləri, nə bilim, tank və tabor uzadı saymayaraq. Orada 10.000-ə yaxın yığılmışdı və ən maraqlısı oydu ki, o devirdə ən böyük problem inamsızlıq idi və fərarlı idi. İnandırım sizi, Qurban bəy, qaçanlar da geri qayıtmışdı. Fərarlik yox idi. Cəmaatda elə bir əhval ruhiyyə var idi ki, biz Qarabağ alacaq. Həmən o keçəndən sonra, iki gündən sonra mən yoxa çıxdım 3 günlük. Necə yox? Yoxa çıxdım. Aldım ki, bir dənə badvalda, qaranlıq badvalda qalmışam. 3 gün mən qaldım orada. 3 gündən sonra mən bir anlamadım. Yoxa çıxdım nədir? Anlamadım mən. Belə deyirəm də, mən Seyfəlidən Gəncəyə gedəndə yolda nə məlum adamlar maşını saxladılar və məni
Ne dediler? Hepsi illediler. Ne dedi? Özüm de başa düşmedim. Üç günden sonra beni getirip Seyfəlinin hemen o döngesinde çürdüler. Ben gözümü açtım ki maşın yok. Getdi. Özüme gel. Geldim grupirovkaya ora. Hemen oraya gelende gördüm ki hemen o koşundan izi tozu yoktu. Bunun hamısını paylayıftılar. Cephe cephe. Ağdama, Tertere Necmeddin Sadıkova, ne bileyim Ağdama onda bilmiyorum kimiydi komandir brigada ve böldüler, parçaladılar bunu. Bu emeği vurdular yere. Çok maraqlıydı. Ben bunun cevabını tapmak için prezident aparatında bana dediler. Ben orada işleyende. Dediler ki onda gelir. Əbülfəz Elçi Bey rəhmətliyi inandırdılar ki bu Qarabağ almağa yox dövlət almağa hazırlayır sürət bunu. Bircə şeyi onlar anlamadılar mən onda deyəndə ki ay qadan alım orada bizdə təsadüf adam yox idi. Hamısı kadrovi zabitlər idi. Biz kadrovi zabitlər üçün də siyasətdən uzaq adamı. Bizimki dövlət və torpaq. Təsadüf gələnlər hərbiyə onlar hər cür oyuna gedə bilərlər. Və həmən şeyi mən nosuk və sürətlə çox yaxın idim. Həqiqətən də o adamın böyük rolu olmuşdu qrupirovkanın yaradılmasında. Mən gəldim ondan soruşdum ki, ay Sürət bəy, bu nə məsələdir, hardadır? Dedi, mənlik deyil. Mən əmr aldım, mənlik deyil. Ondan sonra dedi, gəl qalanları hazırlayaq, nə var orada? Bir dəqiqə, Mehman Bey bir dəqiqə, əmr aldım, dedi kimdən əmr aldım? Demədi kimdən, dedi ki, mən məcbur idim onu eləyən, məcbur. Onu məcbur elədilər və həmən onda bana vəzifə təklif elədi. Dedi ki, bana belə bir təklif verdilər ki, sən təcrübən var, tədrislə məşğul ol, batalyonlar hazırla. Dedim, o mümkün deyil, mən o zabitləri gətirmişəm, burada... Ona görə ki, biz gedib Qarabağda vuruşacaq. Ya imkan verin, yaradaq, gene. Gedək vuruşaq, ya da ki, mən getdim. Onda həmən o Surat Hüseynov imkan verdi, gene çağırdıq. Dörd dənə batalyonu yaratdıq.